bir kəsi ekrana qarşısında yerləşən hər bir kəsi salamlayırıq. Lider TV-nin sizin səhət verilişi efirdədir. Hər birimizin orqanları hamımız üçün vacib olan bir vasitədir. Yəni ki, orqanlarımızdan biri də ən vacibli olan gözdür ki, bizi hər an hər şeyi, yəni görməyimizə, hər şeyi göstərməyə önəmli bir olan orqandır. Bugünkü verilişimizin qonağı isə göz həkimi, oftalmoloq, deməli Türkiyə Cümhuriyyəti Oftalmoloji Dərnəyinin həqiqi üzvü, İstanbul Beyoğlu Göz Eğitim Araşdırma Xəstəxanasının ixtisaslaşmış Andromed Klinikasının həkim oftalmoloqu Lalə Rüstəmqızı verilişimizin qonağıdır. Xoş gəlmişsiniz doktor, necəsiz? Təşəkkür edirəm, sağ olun, yaxşı olasınız. Əziz tamaşaçılar, canlı efirə qoşulmaq istəyən tamaşaçılarımıza istəyirəm nömrəmizi xatırladım. 012 510 3806 nömrəsinə əlaqə saxlayaraq istədiyiniz sizi narahat edən hər hansı bir sualınız varsa həkimimizə ünvanlaya bilərsiniz. İlk öncə isə sualı mən ünvanlayım həkimimizə. Doktor, bilirik ki, pandemiya dövrüdür. Pandemiya dönəmində, qarantin rejimində istər-istəməz hər kəs evdə oturdu. Kompüter arxasında, telefon, planşet, istər kiçik olsun, istər böyük olsun, fərq etmir. Bu dönəmdə gözdə əsasən də daha çox zərər görən gözlərimiz oldu. İstərdim ki, bununla bağlı danışaq. Əsasən hansı xəstəliklər yaran ehtimalı oldu? Ekran qarşısında əyləşən tamaşaçıları salamlayıram ilk öncə. Və pandemiya dövründə göz sağlamlığı, yəni çox aktual mövzulardan biridir son dövrlərdə. Xüsusilə olaraq bilirik ki, ilk dəfə olaraq korona, yəni COVID-19 virusunun aşkar olunması Çinin Wuhan əyalətində məhz oftalmoloqlar tərəfindən aşkar olunub. Məhz hər 90 xəstədən 10-da göz konyunktivdə aşkar edilən və həyəcan təbili çalındı. Və bütün dünya artıq pandemiyadan, yəni bundan hal-hazırda pandemiya şəraitindəyik. Və korona, sonradan aparılan araşdırmalar son 10 ayda, yəni aparılan tədqiqatlar da göstərir ki, Amerika Oftalmoloji Dərnəklərinin aparılan tədqiqatlarda da göstərir ki, hər 33 xəstədən 10-da gözdə konyunktivit aşkar oluna bilir və yaxud da hər göz konyunktival yaxmadan götürülmüş analizlərdə xəstədə korona aşkar, COVID-19 virusu aşkar oluna bilir. Və ona görə də xəstələri ilk öncə, yəni nəyini, bəzi xəstələr var ki, hətta göz konyunktivit əlamətlərindən başlayır korona, sonradan orqanizmdə koronavirusun digər şikayətləri müşahidə oluna bilir. İlk olaraq xəstədə gözdə qızartı, yaşaxma, göynəmə, yəni yüngül bir qızartını belə qızartıdır, keçib gedər demək, yəni düzgün deyil, çünki pandemiya dövründəyik, pandemiya şəraitindəyik, bunun allergiya və yaxud da hər hansı bir adi virus, qrip virusu adını virus olduğunu yəni araşdırmaq mütləqdir. Çünki sonradan başqa bir ağırlaşmalar gətirib çıxarmasın. Bizə müraciət edən xəstələrdə, klinikamızda, xüsusən pandemiya dövründə müraciət edən xəstələrimizin hamısında demək olar ki, böyük bir qismində konyunktivit əlamətlərindən gələn xəstələr olurdu. İstər ilk göz sadəcə konyunktivit əlamətləri və yaxud da koronavirus dövründə ağırlaşan xəstələrdə olurdu. Və bu xəstələr ilk necə başlayır? Simptomatik olaraq xəstələrə məlumat verim ki, yəni yüngül bir qızartı ilə başlaya bilir, amma sonra da qapaqlarda şiş, ödem, gözdən yaşaxma, səhəri gün gözdə çirklənmə, İltablaşma, yəni bunlar müşahidə olunur və xəstə get-gedə gözlərin ölçüsünün kiçilməsinə, görmənin dumanlanmasından gözə göynəmə, ağrı, yanma hissinə şikayətlənilir. Bəzi xəstələr oldu ki, hətta bizə pandemiya dövründə müraciət elədilər ki, göz hərəmasının hərəkət elətdirəndə də ağrı olur və mən bir sıra mənbələrdən araşdırdım ki, eynilə, yəni koronavirus dövründə xəstələrdə miyazit də ola bilir, əzələ parezləri də ola bilir. Yəni bu koronanın ağırlaşmaları çoxdur, yəni sayısızdır. Sadəcə göz sayəsindən olan yəni ağırlaşmaları nəzərə salsaq, xəstələrdə bu tipdə ola bilir. Yəni ona görə kiçik bir göz qızartım var, allergiyadır, keçər gedər deyib, yəni üstündən keçmək, atlamaq düzgün deyil. Mütləq bir oftalmoloqa ilk günlərdə müraciət etmək daha yaxşıdır ki, başqa fəsadlarla üzləşməyək. İstərdim allergiya xəstə hal-hazırda bir çox insana bu dönəmdə allergiyadan əziyyət çəkən insanlar var. İstərdim bununla bağlı, göz allergiyasından bağlı danışaq. Bəli, bizə müraciət edən xəstələrdən olurdu. Xəstə deyirdi ki, allergiyam da var, yəni bəlkə allergiyadır. Yəni müayinə zamanı və gördüm ki, yəni artıq allergiya deyil, virusdur. Amma virusun yəni burada xəstələrdə, çünki aparılan tədqiqatlarda göstərir ki, bəzi xəstələr var ki, konyunktival yaxmada koronavirus aşkar olunsa da xəstə asimptomatik keçirdir onu. Yəni sadəcə gözdə heç bir dəyişiklik verməyib, orqanizmdə koronavirus öz fəsadlarını törədir. Amma xəstələrin özlərinin şikayəti allergiyadan fərqləndirilir. Çünki allergiya, əgər ilk qızartı əmələ gəlibsə, bir neçə gün ərzində sakitləşirsə və xəstələr dinamikaya nəzarət edəcək, yəni xəstə rahatlaşırsa, sakitləşirsə, müəyyən antihistamin preparatlar içəndə xəstə daha rahat olursa, yəni bu allergiya demək olar. Yox, xəstə bir gün, ikinci gün daha da ağır vəziyyətdə olursa, artıq mütləq
Yəni bir göz həkimi, bir oftalmoloqa müraciət etmək mütləqdir burada. Göz qızarmaları deyirsiniz. Əsasən bilirik ki, qırmızı göz sindromu deyirik biz buna. Və istərdim ki, bununla bağlı tamaşaçılarımıza məlumat verəsiniz. Xüsusən bu pandemiya dövründə evdə oturma, onlayn təhsil, yəni valideynlərdən də çox müraciət olurdu və təkcə valideyn deyil, müəllimlərdən də, yəni onlayn planşetlərdən, telefonlardan, yəni bunlardan istifadə əvvəlkinə baxanda nisbətən 2 qat, 3 qat artıb. Yəni əvvəl daha çox təhsildə sadəcə uşaqlar gəlirdilər, deyirdilər oyun oynayırsa, hal-hazırda təhsilimiz onlayn olduğuna görə uşaqların da şikayətləri artıb. Təkcə qırmızı göz deyil, eyni zamanda görmə zəifliyi də artıb. Və qırmızı göz deyəndə yəni bu bütün dünyanın problemi olaraq, dünyada yəni problem olaraq qalırdı. Hal-hazırda da pandemiya şəraiti daha da kəskinləşdirib bunu, çünki təkcə allergiya deyil, quru göz sindromu da verə bilər. Quru göz sindromu peşə xəstəliyi kimi yəni gedə bilər. Çünki xəstə bəzi xüsusi ofislərdə iş rejiminin kompüter, planşet, telefon olmağı uzun müddət gözdə qırpmasa, yəni bilirik ki, yəni bir dəqiqədə gözdə qırpma müəyyən bir qırpmalar olmalıdır. 16-17 qırpma olmalıdır. Bu qırpma sayının azalması və uzun müddət kompüterin şüalanması bunlar da gözdə qızartının başqa bir narahatçılıqların əmələ gəlməsinə çıxarır. Gözdə sulanma verir, xəstə deyir, göynəmə olur. Bəzi hallarda hətta xəstə deyir ki, üzü axşama yaxın, xüsusən axşamlar gözümdə görmədə torlanma da müşahidə olunur. Və bəzi xəstələr də olur ki, hətta bizə müraciət edənlərin arasında olur ki, xəstə deyir ki, görməm zəifləyib. Yəni müayinə edirdik, görmə zəifliyi deyil, sadəcə bu qırmızı göz sindromuna bağlı olaraq göz yaşı pərdəsində gedən destruksiyadan əmələ gəlib. Bəli. Astigmatizm haqqında istərdim danışaq. Doktor, bilirik ki, hal-hazırda bu astigmatizm çox geniş yayılıb. İstər ki, kiçiklərdə olsun, istər böyüklərdə olsun. Bununla bağlı istərdim danışaq. Astigmatizm ümumiyyətlə yəni andan gəlmə və qazanma formaları var. Andan gəlmə ümumiyyətlə bətin daxili inkişaf dövründə gözün öz inkişafını tamamlamağına görə asılı olaraq başlayır. Yəni necə? Xəstə andan gəlmə inkişaf bətin daxili inkişaf dövründə gözün formalaşması var. Müəyyən formalaşır və orada buynuz qışanın özünün formasına dairə formadadır buynuz qışa. Bilirik ki, bir qlobus kimi, yəni nəzərə salxasaq, qlobusda da birlikdə müəyyən meridianlar var. O meridianlarda hamısını sındırma yüzləşdirir. Amma burada sındırmanın fərqli olması, yəni o meridianlar ox üzrə sındırmanın fərqli olması astigmatdır. Bəzi xəstələr deyir ki, yəni gözlərim arasında görmədə fərq var. Bu görmədə fərq deyil, yəni astigmat. Astigmat sadəcə görmə qüsuru kimi yəni nəzərdə refraktiv qüsurdur. Yəni bunun andan gəlmə qazanma forması da çox travma alan gözləri, tez-tez gözünün yaş üstünə düşən xəstələrdə. Yəni travma alan xəstələrdə sonra da astigmatizm ola bilir. Yəni belə və ümumiyyətlə mən danışım, ən çox da toxunmaq istəyərdim. Xüsusilə astigmat olanda, andan gəlmə olanda bu tənbəl göz olan valideynlər. Yəni ilk dövrdə xəstə bizə müraciət edir. 10-12 yaşına kimi, ümumiyyətlə amblopiya deyirik, tənbəl göz deyirik biz buna. 10-12 yaşına kimi xəstə bizə vaxtında müraciət eləyərsə, müalicəsi daha effektiv olur. Müəyyən yaşdan sonra ümumiyyətlə tənbəl gözün müalicəsi çətin olur. Çünki artıq göz formalaşmış olur və görmə mərkəzini qıcıqlandırmaq, yəni oyatmaq mümkün olmur. Yəni loru dildə desək belə xəstələr başa düşdü. Bəzən valideyn müraciət edəndə deyirəm ki, əgər burada müalicənin bir 50% bizim işimizsə, 50% evdə valideynin üzərinə düşürük. Çünki müəyyən məşqlər verilir. Valideyn o məşqləri elətdirməlidir. Gözə qapama veririk. Yəni hansı göz yaxşı görürsə o göz qapanır. Görməyən göz işləməlidir. Yəni onu işlətmək üçün müəyyən məşqlər veririk. Rəngli kağızlarla mı, rəngləmələrlə mi? Bunları mütləq işləməsini verir uşaqlara. Və valideyn əgər bunu elətdirmirsə və elətdirən valideynlər var. Əgər yəni tamına vaxtında hamısı üstünə düşür, düzgün olursa 10-12 yaşına kimi çox gözəl nəticə əldə eləmək olur. Hətta 100% görməni qaldırmaq olur. Əldə eləmək olmayanda sonradan yəni artıq gecikmiş bir formada. Gecikmiş müəyyən 16-17 yaşına kimi qismən müalicə. Amma sonra demək olar ki, müalicəsi, məsələn, xəstə müraciət edir. 30-35 yaşında bizə xəstə müraciət eləyərsə və deyərsə, məndə göz tənbəlliyi olub uşaq vaxtının, yəni o yaşda artıq onun müalicəsi yoxdur. Yəni bütün dünyada belədir. Çünki amblopiya artıq göz tənbəlliyi deyilikdə bir gözdə görmə qalxır, bir digər gözdə isə görmə çox zəifdir və yaxud da hər iki gözlərdə görmə zəifdir. Bunun da müəyyən səbəbləri olar, refraktiv qüsurlar ola bilər, çəpliyi ola bilər. Amblopiya özü belə çəpliyə gətirib çıxara bilir. Yəni o görməyən göz çəpləşə bilir. Ona görə valideynlərə mütləq deyirik ki, yəni vaxtı-vaxtında müayinələrə gəlmək, pandemiya dövründə xüsusi olaraq xəstələrdə yəni müayinələri atlatmaq var idi xəstələr. Ona görə yəni vaxtı-vaxtında müayinələr gəlmək mütləqdir. Çünki amblopiyanın vaxtı keçdimi, müalicə eləmək mümkün olmur. Doktor, tənbəl göz haqqında belə bir sual vermək istəyirəm. Siz qeyd etdiniz ki, bu anadan gəlmə o da ola bilər. Belə bir sual vermək istədim. Bir tamaşaçımız ünvanlayım ki, tamaşaçımızda anadan gəlmə deyil, 4 yaşdan sonra başlayıb çəplik.
göz zəifləmə və ondan sonra sol gözündə tənbəllik əmələ gəlib. Artıq 20-25 yaşı var və 20-25 yaşa qədər müalicələr olub, ancaq heç bir nəticə, yəni ki, belə deyək də, olmayıb. Sadəcə indi həkimə müraciət edir, tənbəl gözün heç bir müalicəsi. Bir də ki, xatırladım ki, əməliyyat olunub Türkiyədə, yəni ki, gözündən əməliyyat olunub, sadəcə sağ göz görür. 40 saniyəlik əməliyyat, yəni ki, o gözünə ekzemer lazer əməliyyatı olunub. Sağ gözü görür. Amma sol gözü görür, görməyinə görür, amma tənbəl gözü, yəni ən çox işlətdiyi sağ gözdür. Hə, yəni gözsüz mən qeyd elədim, yəni amblyop xəstələr ola bilir, xəstədə 4 yaşda aşkar olunub. Yəni mən sual verdim, çünki anadan gəlmə olmayıb. Xəstə hipermetropdur, miyopdur, onu bilmək lazımdır. İlk növdə refraksiv qüsurunu, yəni müsbət eynəklər taxırlar, yoxsa mənfi eynək. Bu, sonradan 4 yaşdan sonra hansı mənfi? 4 yaşdan sonra çəpləşmə əmələ gəlib, çünki artıq orada amblyopiya var idi. Qəza qeyd edir ki, qəza sonrasında yaranıb məndə çəpli, yəni durduq yerdə olmayıb. Hə, qəza sonrasında, yəni artıq bir travma alıb. Travma almış, bəli, travma sonrasında. Görürsün, yəni travmatik formadır. Bu da ikincili formada amblyopiyanın. Ona görə xəstədə çəpli əməliyyatı olsa belə, ekzimer lazer əməliyyatı olsa belə, göz dibində tənbəlliyi inkişaf edib, bunu heç bir şeyinə geri qaytara bilməyəcək xəstə. Yəni, bunun geri qaytarma üsulu yoxdur. Çünki yaş da deyirsə artıq 20-25-dir, yəni yaş bu qədər 20-25-dirsə, bunun geri qaytarma. Çəpliyi düzələ bilər. Yəni, çəpliyi əməliyyatla əzərləri də artırıq, müəyyən bir gözü mərkəzi hissədə otuzdururuq. Amma o görmə 100%-dirmi, yox, o görmə qalxmır. Qalxmır. Əziz tamaşaçılar, xatırladım ki, Lalə Rüstəmqızı oftalmoloq bizim verilişimizin qonağıdır. Doktorla əlaqə saxlamaq istəsəz 099-329-38-39 nömrəsində əlaqə saxlayıb müraciət edə bilərsiniz. Yox, canlı efirimizə qoşulmaq istəyirsinizsə 012-510-38-06 nömrəsində əlaqə saxlayıb canlı efirimizə qoşulub sağlığınızı həkimimizə ünvanlaya bilərsiniz. Doktor, kompüterdən danışırıq, telefon bilirik ki, bu dönəmlərdə hər kəsin istifadə etdiyi bir dönəmdir. Pandemiya dövründə uşaqların daha çox istifadə etdiyi dönəmdir və bir şey də maraqlıdır, yəni mənim özüm də, bu dönəmdə uşaqlarda geniş yayılıb göz zəifliyi, gözlükdən istifadə etmələri. 10 uşaqdan 8-ində müşahidə edirik ki, yəni gözlərində eynək var, bunlardan istifadə edir. Bunun səbəbi nədir? Bunun səbəbi uzun müddətli yaxın işi, yəni göz əzərlərində spazm yaradır və bu spazm görmə zəifliyinin əmələ gəlməsinə səbəb olur. Uzun müddətdə həm kompüterdən, planşetlərdən istifadə etmək, gözdə qırpma sayının azalması, yeni deyirəm, bunlar. Və ona görə də müəyyən məşqlər var. Mən həmişə xəstələrə deyəndə deyirəm ki, uşaqdır, baxır planşetə, telefona baxdımı, 20 dəqiqədən sonra fasilə versin. 20 dəqiqədən sonra müəyyən bir məsafəyə baxırıq. 20-20-20 prinsip var da, yəni oftalmologiyada. Yəni 20 dəqiqə baxılı, kompüter qarşısında əyləşdin, baxdın, 20 sm məsafədə, aralı bir məsafəyə baxırsan, 1-20 saniyəlik, yəni uzun müddət. Onu hətta uzatmaq daha yaxşıdır. Sadəcə vaxtı olmayanlar üçün, əgər onlayn dərslərdirsə, təhsildədirsə, xəstələr belə bir məsləhət görün. Və yaxud da heç 20 uzun müddətdir. Çünki indi hal-hazırda əvvəl 1 saat, 2 saat kompüter planşet qabağında uşaqlara əyləşirdisə, indi səhər 9-dan saat 3-4-də kimi əyləşən uşaqlar var. Zəngimiz var. Zəngimizi qəbul edək, ondan sonra davam edərik. Alo. Alo, salam mələkəm. Salam, buyurun. Salamlayıram hamızı, bəs həyəcanlayam, həkimimizi salamlayıram, sizləri salamlayıram. Buyurun. Mən sualım həkimimizədir. Bəs mən gözümü, bir gözümü göz qişası da elə bir məişət əşyası ilə işləyərkən təhlükəsli qədərinə rəayət eləməmişəm. O elə bir göz qişası dağılıb təmiz. Zəbələn. Yəni görmə qabiliyyəti sıfırdır bir gözdə. İndi mən onu bilmək istəyirəm, onu düzəltmək və yaxud da görmə qabiliyyətini təzədən bərpa eləmək mümkündür, yoxsa yox? Tamaşaçımıza təşəkkür edirik sualına görə, zənginə görə. Buyurun, doktor. Bir də sualım var, zəhmət. Buyurun, buyurun. Həm onun görmə, həm də ki, və yaxud da görmürsə, yəni o mümkün deyilsə, onun estetik görünüşün, yəni o gözün, belə deyək də, qlov deyilən o şey, suyu axıb da, mirvari suyu axıb, balacalaşıbdır. Onun üstündə nəyəsə qapaq kimi qoymaq, estetik görünüş üçün əvvəlki qaydasından qaytarmaq mümkündür, mümkündür, zəhmət olmasa həkimimiz bizə. Təşəkkür edirik sağınıza görə, zənginizə görə, tamaşaçınıza. Belə başa düşün ki, xəstənin gözündə travmalı və travmadan sonra, əgər göz ölçülərində kiçilmə varsa, artıq bu deməkdir ki, xəstədə görmə subatrafiya deyirik də, bizimlə subatrafiya gedir, göz almasının ölçülərində də kiçilmə var. Görmə qabiliyyətini də itirib, yəni. Simpatik oftalmiya deyirik biz buna. Xəstədə normal hallarda belə gözlər enukleatı olunur. Yəni, enukleatı nədir? Göz almasının çıxarılmasıdır. Və onun yerinə xüsusi beyin maddəsindən hazırlanmış xüsusi protez qoyulur.
Ve onun üzerine sonradan gözün sadece kosmetik olarak görünüşü ve protez koyulabilir. Çünkü simpatik aftalmiyenlerde, yani gözün biri zedelenende artık diğer göze de sağlam olan göze belli təsir edir. Ve təsir eləməsin diye gelecekte yani en azı xəstənin bir gözünü yani sağlam saxlamaq için orada göz almasının enukleasiya olması mütləqdə əgər xəstəyə fəsad verirsə. Yəni bundan nəzərə almaq lazımdır xəstədə. Deməli doktor, belə bir sual verir. Çünki uşaqlarda niyə daha çox üstünə düşürəm? Çünki bu dönemde daha çox yayılıb, yəni uşaqlarda zəifli, gözəkliyi. Bir valideyn deyir ki, mən övladıma kompüterdir, telefondur, 7 yaşa qədər verməmişəm. 7 yaşından sonra məktəbə getdiyi dönemde aydın oldu ki, uşaq lövhəni görmür, uzaqdan görməni, yəni çox zəifdir, görə bilmir. Və bundan sonra mən həkimə müraciət etdim və açıq eynək yazıldı. Bunun səbəbi nə ola bilər? Çünki uşaq kompüterdir, telefondur, planşetdir, bunlardan qəti istifadə etməyib və məktəbə getdiyi zaman aydın olub ki, bunda zəiflik var. Yox, yəni ümumiyyətlə zəifliklərin bir sırf səbəbini, yəni kompüter, planşetlər, onlar sadəcə görmənin zəifləməsinin artmasına səbəb olurlar. Yəni cüzi bir görmə zəifliyi varsa, onun artmasına gətirib çıxarırlar və yaxud da meyillik varsa, irsiyyətdə varsa, bunlar hamısı nəzərə alınmalıdır. Yəni valideyndə varsa, deməli uşaqda da. Bəli, valideynlərin əgər hər hansı birində miopiya varsa və yaxud da yüksək miopiya varsa, mütləq uşaqlar müayinədən keçirməli. Ümumiyyətlə uşaqların ilk müayinəsi İlk 6 ayına kimi mütləq aparılmalıdır. 6 ayına kimi, sonra 1 yaşda, 3 yaşda və məktəbə qədər dövr 6 yaşda aparılıb, sonra məktəbə uşaq yəni yola salınır. Və ümumiyyətlə uşaq əgər kompüter planşet istəyir, çox vaxt elə valideynlər bizə ən çox 7 yaş daha erkən yəni valideyn nəzər görüb. Yəni bunu, yəni demək ki, uşaq daha tez xəbər eləyib valideynlərinə. Amma çox vaxt uşaqların yəni özünü dərk eləmə dövründə ən çox 9-10 yaşında, yəni ibtidai sinif bitirilir və 5-ci sinifdə artıq uşaq deyir ki, mən lövhəni görmürəm. Evdən deyirlər, necə görmürsən, əvvəl görürdün. Yəni lövhəni görmürəm və müayinə edirik, həkim də deyir ki, əvvəl görürdü axı. Yəni əvvəl görmə deyildi, sadəcə o görmə uşağa görə 100%-dir. Axı yəni əvvəldən uşaq zəif görüb. Yəni o hiss eləmirdi ki, bu onun zəif görməsidir. Ona görə sonradan yəni yuxarı siniflərə qalxdıqca bu zəif görmə əlamətlərinin şikayəti bizə daha çox gəlir. O ola bilər ki, yəni ya anada, ya atada, valideynlərin birində görmə zəifliyi. Genetik ola bilər. Genetik ola bilər. Yəni həyat şəraitinə bağlı ola bilər və ya bətin daxil inkişaf dövründə ananın hamiləyə vaxtı keçirdiyi hər hansı xəstəliklərə bağlı ola bilər. Yəni bütün bunlar göstəricidir mütləqdir. Bu göstəricilər mütləqdir. Əziz tamaşaçılar, Lalə Rüstəmli oftalmoloq bizim verilişimizin qonağıdır. 099 329 38 39 nömrəsinə əlaqə saxlayıb müraciət edə bilərsiniz. Doktor, istərdim çəplik barəsində bu gün danışaq. Anadan gəlmə çəpliyi əməliyyatla düzəltmək mümkündürmü? Ümumiyyətlə çəpliklər iki cür olur. Anadan gəlmə və qazanma çəpliklər var. İlk 6-nı ayına kimi aşkar elədiyim çəpliklərə anadan gəlmə çəpliklər deyilir və ümumiyyətlə bu çəpliklər mütləq əməliyyat olunurlar. Çünki anadan gəlmə çəpliklər əməliyyat olmaqla yəni düzəlirlər. Əgər yox qazanma çəpliyi 1 yaşdan sonra əmələ gəlirsə, yəni artıq burada refraksiya qüsurları nəzərə alınır. Bütün bunları qüsurları nəzərə alaraq xəstəyə hətta 1 yaş, yaş yarımında bu yaşda eyni təyin etdiyimiz xəstələr var və onunla da çəplik bucaqları düzələn xəstələr, məsələn hipermetrop müsbət 4, müsbət 3, müsbət 5 olan xəstələr, müəyyən hipermetrop qüsurları olan xəstələr eynək yazılır, çəplik bucağı düzəlir. Çəplik bucağı düzəlirsə, yəni orada əməliyyat olunmur və müəyyən bir yaşa qədər, məktəbə qədər yaş dövründə kimi ən çox, ən azı gözlənilir burada. Mən ən çox yəni əsas toxunmaq istəyərdim yəni çəpliklə bağlı linza məsələlərinə, çünki mənə də ən çox gələn suallar linzalardan istifadə olunma. Pandemiya dövründə ümumiyyətlə yəni Ümumdünya Səhiyyə Təşkilatının qəbul elədiyi belə bir qanun var ki, pandemiya dövründə linzalardan istifadə eləməmək daha yaxşıdır. Eynəkdən istifadə edir. Çünki istər-istəməz əlimiz üzümüzə dəyir, əlimizi gözlərimizə aparıq və linza istifadə edən xəstələr normada adi xəstələrdən, adi insanlardan daha çox əlini gözünə aparırlar. Ona görə onların infeksiyaya, yəni yoluxma ehtimalı daha çox olur. Ona görə linzalardan, yəni hal-hazırda linzadan istifadə edən xəstələr varsa da belə müəyyən bir müddət yəni eynəklərdən istifadə etsələr daha yaxşı olur. Həm öz təhlükəsizliklərinə görə, həm də gigiyenik qaydalara ya da tam olaraq əmin yəni biləsə yəni əmin olunub belə bir şey. Siz qeyd etdiniz yəqin ki optik linzalardan. Aha. Mən istərdim adi bir xanımlarımızın istifadə adi linzalardan istərdim danışaq. Onun nə kimi təsiri var? Biz necə yəni istər-istəməz hər bir linza gözə qoyulanda kənar bir yağ cisim kimi də, yəni istərsən əliniz hər dəfə gözünüzə dəyir. Bir ikinci infeksiya mənbəyidir bir.
və daimi olaraq uzun göz qişasına zərərli var. Bəli, əgər daimi taxılırsa, yox, yəni ayda bir dəfə, yəni 2 aydan bir, 3 aydan bir yalnız görünüş olaraq harasa bir qonaq gedəndə, yəni belə bir şey taxılırsa, onun elə bir ziyanı olmaz. Sadəcə yəni xəstənin daşımağından asılıdır və keyfiyyətindən asılıdır linzaların. Linzanın keyfiyyəti burada mütləq də vaxtı keçməyi, yəni linzaların özlərinin vaxtı olur. 1 aylıq linzalar var, 6 aylıq linzalar var. Linzanın vaxtı keçirsə, o xəstə istərsə buynuz qışanı və linzanı taxıb çıxaranda xəstə çox vaxt gözün ön hissəsində şəffaf qatımız var. Buynuz qışanı, o buynuz qışanı zədələyə bilər. Bizə olub şikayətlər xəstə gəlib ki, linzanı çıxardanda dırnağım cızdı və yaxud da linzanı çıxardanda və yaxud linzanın vaxtı keçmişdi deyə gözümdə əvvəl qızartı əmələ gəldi. Yəni bu keratit kimi, keratitə qədər gətirib çıxara bilir. Yəni buynuz qışanın iltihablanması, gözün ön şöbəsinin iltihablanmasına kimi gətirib çıxara bilir. Ona görə mütləq belə linzalardan mən gələn xəstələrinə mütləq deyirəm, əgər linza istifadə edirsinizsə, bu aralar eyniyə keçməyiniz daha məsləhətlidir. Elektron kitab. Əsasən də bilirik ki, bu pandemiya, ümumiyyətlə bu dönəmlərdə 2021 ilində əsasən də bir çox insanlar kitabları kompüterdən, telefondan oxumağa çalışır. Mən özüm də hətta kitablardan telefon vasitəsilə istifadə edirəm. Yəni mənim özümə də çox maraqlıdır bu sual. Bunun nə kimi təsiri, nə kimi ziyanları var gözə? Biz necə, yəni kompüter, telefonlar, xüsusən mən xəstələrimə həmişə deyirəm, yəni əgər telefonda, kompüterə nəyə baxırsan, bir uzanmaq vəziyyətdə olmaz. Bizi də xəstələr çox vaxt deyir ki, uzandım, kitabı ilə telefondan oxudum. Yəni uzanıq vəziyyətdə oxumaq işığın istiqamət düz düşmədiyinə görə orada görməyə zəiflik verir, yəni görmədə zəifləmə əmələ gələ bilər, gözdə başqa bir sürülərin əmələ gəlməsinə gətirib çıxara bilər. Və uzun müddətdə əgər istifadə olunursa, o telefonun işığı, kompüterin işığı, o da ziranı yenə deyirəm, qırpma sayının azalması. Axı kitab oxuyanda eyni ilə kitab oxuyan kimi deyil məsələn. Kitab oxuyanda oxuyurduq bir səhifəni oxuyursan, biraz oxuyursan, bir kənara baxırsan, bir düşünürsən. Amma telefonda demək olar ki, çox diqqət yetirirsən də, yəni ki, hansı hissə hardandır. Həm də telefon o gür işıq, bəzi xəstələr yəni o qədər yüksək bir işıqda qoyub baxırlar ki, o özü də ziyan verir. Qaranlıqda telefonun işığı, yəni bu özü ikinci, çünki gür işığı, bəli, o özü gözdə qırpma sayını azaldır, quru göz sindromu son dövrlər ən çox yayılmış xəstələr, bəli. Ona görə də yəni xəstələr məsləhət görərdim ki, yəni kitablardan istifadə etmək daha yaxşıdır, düzdür, elektron kitablar da yəni mütləqdir, mən özüm də elektron kitablardan. Amma çalışıram ki, onlardan nisbətən az istifadə olunsun. Çünki göz sağlığımıza ziyandır onlar. Bəs tələbələrin ən çox istifadə etdiyi, bilirik ki, Xerox belə deyək, oxunaqlı. Onun deyirlər ki, ən çox çox gözə çox təsiri var. Bir var kitabın özündən oxuyasan, bir var Xerox olunmuşdur, kopyalardan bəli oxuyurlar. O daha çox o belə deyək, şikayətlə nə ilə bağlı şikayət? O nə ilə bağlı şikayət? Yəni orada ümumiyyətlə çapda nəşriyyatdan fərqlənir. Əgər nəşriyyatda fərqlənir, çox solğun ola bilər yazılar. Yəni o da istərsəniz diqqət tələb edir. Diqqət tələb edəcək, göz yarığının ölçüsü geniş, açıq qalır. Uzun müddətdə qırpma sayını azaldırıq və diqqət yetirir ki, burada nə bilir. Ona görə yəni ümumiyyətlə kopyalardan oxumaq, yəni universitet dövründə belə bizə həmişə dedilər ki, orijinal kitabları oxumaq daha məsləhətdir. Təşəkkür edirəm sizə, Lalə xanım. Gəldiniz, tamaşaçılar. Türkiyə Cümhuriyyəti Oftalmoloji Dərnəyinin həqiqi üzvü, İstanbul Beyoğlu Göz Eğitim Araşdırma Hastanesində ixtisaslaşmış Andromed Klinikasının həkim oftalmoloqu Lalə Rüstəmqızı verilişimizin qonağı idi. Çalışın ki, gözlərinizi, ümumiyyətlə sağlamlığınızı qorumağa çalışın. Çünki bizə çox önəmlidir. Həyatımızın, belə deyək, gələcəyimiz üçün çox önəmlidir. Sizin səhət verilişi idi. Efirdə izlədiyiniz üçün təşəkkür edirəm.